Yay fəsli deyəndə ağla günəş, dəniz, qulağımıza isə ağcaqanadların səsi gəlir. Özü balaca, dərdi böyük olan bu qan içənlərlə müxtəlif cür mübarizə aparılır. Nəmlik basır, bunlar da ağcaqanad təmələ gəlib dolur evlərə. Dərman yandırırıq da, gündə 2 manat veririk dərman yandırırıq. Dərman iyi, biraz pis təsir edir, amma əsas o da ağcaqanadları öldürür. Yaşadığımız yerdə çox olur ağcaqanad, çünki kənd yerində yaşayırıq da, məcbur olur pəncərə açmaq, amma hə olur, çox olur. Mütəxəssislər deyirlər ki, ağcaqanad sancmalarının yerli və ümumi təsirləri ola bilər. Yerli reaksiyon ola bilər, yara yerində qızarma, şişkinlik, ağır vəziyyətlərdə isə daha bu infeksiyanın daha bədənə sistemik yayılması nəticəsində daha ağır fəsadlara, hətta anafilaktik şoka qədər gətirə bilər. Eyni zamanda orada yerli infeksiya var. Dişəməsinin yerli infeksiyanın artmasına, bədənə yayılması nəticəsində septisemiya, infeksiyanın bütün bədənə yayılması da müşahidə oluna bilər. Nələr etməliyik? Ağcaqanad dişləməsi zamanı ilk öncə həmin nahiyənin sabunla yuyulması və qızarma, şişkinlik bu kimi durumda yerli lokal antiseptiklərdən istifadə olunur və analgetiklərdən istifadə olunur ki, qaşınmanın, ağrının qabağını almaq mümkün olsun. Ağcaqanad sancmaları nəticəsində yaranan və geniş yayılan xəstəlik malyariyadır. Lakin xoşbəxtlikdən ölkəmizdə bu hal illərdir ki, müşahidə olunmur. Və artıq Azərbaycan 3 il dalbadal malyariya xəstəliyi yerli olaraq aşkarlanmadığına görə Azərbaycan artıq Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən malyariyadan azad ölkə sertifikatı alıbdır. Şükürlər olsun ki, artıq müasir bu zamanda malyariya xəstəliyinə rast gəlmirik. Səbəb isə duran su hövzələrinin artıq olmamasına bağlı olaraq artıq malyariya xəstəliyini müşahidə etmirik. Bu sevindirici haldır. Malyariya olmasa da ağcaqanad sancmalarından qorunmaq və yerli qızartıların yaranmasının qarşısını almaq üçün tədbirlər görə bilərsiniz. Alkoqol qəbul edən insanlara bədəndən ağcaqanad daha çox yaxın durduğuna görə o gün insanların alkoqo qəbulunu mümkün qədər azaltmalarını tövsiyə edirik. Tünd qoxu, kəskin qoxu olan şeylərdən qorxur var və yaxud da yaxın durmurlar. Bu qoxular qarşı çox həssasdırlar. Ona görə insanların soğan, sarımsağı belə saxlaması ağcaqanadın bədəndən uzaqlaşdırmasına gətirib çıxarıla bilər. Hətta ağcaqanad sancan yerə soğan, sarımsaq sürtmək oradakı yaranın tez sağalmasına kömək ola bilər. Həmçinin ağcaqanadlar tünd rəngi seçə bildikləri üçün belə geyimlərdən istifadə olunmaması tövsiyə edilir.